İctimai televiziya və radio yayımları şirkəti efir fəaliyyətinə başladığı gündən bir sıra ilklərə imza atıb. Tamaşaçıya təqdim olunan hər bir layihə uğurlu olub, maraqla qarşılanıb. İctimai kanal bu mövsümdə də öz missiyasını davam etdirir. Tezliklə yeni layihələr və seriallarla evlərinizin qonağı olacaq. Onlardan biri hazırda çəkilişlərə aparılan Kür nəğmə serialıdır. Mingəçevirdə çəkiliş meydançasında olan əməkdaşımız Tahirə Teymurqızının hazırladığı reportajı təqdim edirik. İzləyək. Gecənin qaranlığında tək tənha. Yalnız sağlam keçmiş üzərində sağlam gələcək qurmaq olar. Ədalət gec ya tez öz yerini tutacaq. İctimai televiziyada ekrana çıxacaq Kür nəğmə filminin ssenarisi bu ideya üzərində qurulub. Dram janrında ekranlaşdırılan film 15 seriyadan ibarət olacaq. Hazırda filmin çəkilişləri Mingəçevirdə aparılır. Əyalət insanlarını göstərə biləcək bir film olsun, tək hər şey paytaxtla kifayətlənməsin. Ona görə əyalətə gəldik. İdeyada əslində əvvəldən, elə əzəldən bu idi ki, əyalət insanlarını verək. Filmin adı Kür nəğmədir. Bu, yəni Kür ətrafı olan insanların həyat nəğməsi. Mingəçevir şəhərindəyik, Kür nəğmə serialının çəkiliş prosesini izləyirik. Göründüyü kimi çox gərgin çəkiliş prosesi gedir və əminliklə deyə bilərik ki, tamaşaçının zövqünü oxşaya biləcək bir serial ərsəyə gələcək. Filmin yaradıcı heyətində peşəkar aktyorlarla yanaşı şəhər sakinləri və bölgədə fəaliyyət göstərən teatrların aktyorları da yer alıb. Təsadüfən rejissorun baxışları və şəhərin hər hansısa bir yerində görüb bu insanı bu filmdə yer almasını görüb, onu dəvət edib və onun üzərində işlərimiz dərslik deyək də, bu rejissor baxışlar çox uğurla nəticələnib və onlar da bizdən əməkdaşlıq eləyir. Filmdə Abbas rolunu canlandırıram, yəni bu üç dostum biri mənim. Hansı ki, onların ailələrində, evlatlarında, nəvələrində baş verən hadisələr cərəyan olur bu filmdə. Kür nəğmə serialının quruluşçu rejissoru Cavid Təvəkkül, ssenari müəllifi Reyhan İsayeva, görüntü rejissoru Şahmar Səfəroğlu, baş prodüseri Ceyhun Səbzəliyev, layihənin rəhbəri Yalçın Verdiyevdir. Üç nəslin aktyorlarının iştirak etdiyi filmin ssenarisi həyatdan götürülmüş bənzər əhvalat əsasında yazılıb. Əslində Nərgiz rolu, yəni ruhsal olaraq, psixoloji olaraq hardasa mənə yaxın, Aygünə yaxın məqamları var. Şəndi, sevir, xoşbəxtdir. Bu yaşda belə güclü qızı canlandırmaq çətin deməzdim, yəni məsuliyyətlidir. Ailə institutunun qorunması və Azərbaycan ailə modelinin incəliklərini göstərməyə xidmət edən Kür nəğmə serialı sentyabr ayında həftədə bir dəfə olmaqla ekrana çıxacaq. Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər,